Qarabağı tərk edərək Ermənistana yollanan erməni əsilli vətəndaşlar yolda problemlə üzləşib. Xankəndi Gorus yolunun bir hissəsində asfalt örtüyü çöküb. Bu barədə görüntülər sosial şəbəkəyə yerləşdirilib. Həmin yoldan minlərlə erməni əsilli vətəndaşın istifadə etməsi böyük tıxacın yaranmasına da səbəb olub. Qarabağ ermənilərinin öz istəkləri ilə Ermənistana köçü davam edir. Köç zamanı Laçın sərhəd buraxılış məntəqəsində maraqlı anlar yaşanıb. Buna əks etdirən görüntüləri ictimai televiziya yayımlayıb. Belə ki, erməni sakin özü ilə birlikdə qoyunlarını da keçirib. O, onları İrəvanda yaşayan qardaşı üçün apardığını, özünün isə növbəti gün Qarabağa qayıdacağını bildirib. Bu, Azərbaycan mərkəzi hakimiyyətinin humanizm prinsiplərinə sadiqliyini bir daha göstərir.